Yanvarın 10-da saat 20 radələrində Pirallahı rayonu ərazisində bir nəfərin odlu silahdan açılmış atəşdən aldığı xəsarətlə xəstəxanaya yerləşdirilməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, araşdırmalarla əvvəllər məhkum olunmuş 1976-cı il təvəllüdlü İlham Həşimovun yaşadığı evdə sərxoş vəziyyətdə münaqişə zəmininə tüfəndən açdığı atəşlə 1969-cu il təvəllüdlü qardaşının ayaq nahiyəsinə xəsarət yetirməsinə əsaslı Şübhələr müəyyən edilib. Pirallah rayon polis idarəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə İlham Məşhimov saxlanılıb. Hadisə yerində qanunsuz saxladığı bu markalı tüfəng götürülüb. Araştırma aparılır.